şikayetimizi, derdimizi demeye heç kim burada yoktur. Çünkü vəzifəli şəxslərdir, gücümüz çatmır, kasıb adamlarıq, nə onlar dərəcədə pulumuz var, nə adamımız var vəzifədə. Kanalımıza müraciət edən Bərdə rayon sakini Vüsal Səfiquliyev bildirir ki, anası 2009-cu ildə vəfat edib. Atası 2017-ci ildə başqa bir qadınla evlərinə gəlib. Vətəndaş əlavə edir ki, həmin qadının yaxın qohumu Gəncə Şəhər Samux Məhkəməsində çalışır. Vətəndaş bu duruma öz narazılığını bildirib və ailədə problemlər yaşanıb. Əlavə edir ki, atası Bərdə rayon polis idarəsinə gedərək onu şikayət edib. 2017-ci ilin aprel ayı atam evə bir qadın gətirdi. Mənim anam 2009-cu ildə rəhmətə gedib. Qadını da tanıyırıq. Gəncə şəhər hal-hazırda Samux rayon məhkəməsinin bacısıdır. Mən narazılıq elədim, söz-söhbət oldu. Atam Bərdə rayon polis idarəsinə müraciət eləmiş ki, məni qadınla evə yerləşdirin. Bərdə rayon polis idarəsinin əməkdaşları bizə gəldi. Çox haqsızlıq. Yəni, nə olar ki, qardaş qardaşdan da şikayət eləyər, ata oğuldan da eləyər, oğul atadan da eləyər. Polisin vəzifəsi nədir? Polisin vəzifəsi işi araşdırmaqdır. Vətəndaş qeyd edir ki, onu narkotik ittihamı ilə həbs etmək istəyiblər. Mən apardılar polis bölməsinə, Bərdərə. Saldılar Bayram müəllimin, mavinin yanına, rəis mavinin. Rəis mavini dedi, 12 ağaç götür boynuna, get dedim, ağaç nədir? Nə götürün boynuma? Başa düşmədim. Nəyə götürün boynuma? Kasıb vaxtımda bu nə işdir? Dedi, yaxşı. Bir var yox söhüşü deyilədi ki, baxarıq. Götürəsə götürməyəsən. Mən dedim, axı, nəyə götürürüm axı boynuma? Cənab prezident, təqqatçı babayın iştirakı ilə məni döydülər. Dedilər, qol çəkəsən, çəkmədim qol. Dedim, çəkməyəcəm. Məni çox pis döydülər. Səhərsi gördülər, xeyri yoxdur. Məni pis halda, döyülmüş halda gətirdilər Bərdə rayon prokuraturasına. Yoldaş prokuror mənə baxdı, dedi, səni döyüblər, dedim, xeyr, döyməyiblər. Sual yaranır ki, niyə dedim döyməyiblər? Çünki birinin evinə qonaq gəlir, deyir, çörək yiyirsən, qonaq nə deməlidir? Əlbət ki, deməlidir, prokuror adamdır, görmür mən nə gündəyim. Baxmır mən. Döyülmüş halda, pis vəziyyətdəyim. Yoldaş prokuror mənim sənətimə baxdı. Dedi, burada nə var ki, bunu atası ilə barışdırın, bıraxın çıxsın, geçsin. Mən çıxartdılar çölə polis əməkdaşları. Müstəntiqlə nə danışdılar, nə danışmadılar. Məni gətdilər məhkəməyə, çox sanksiya verdilər. Göndərdilər Gəncə şəhər. Şikayətçi ona həbsdə olarkən evinin satılması ilə bağlı olan sənədə ona zorla imza çəkdirdiklərini bildirib. İki saylı saxlama təcrizxanasına. Mən orada da döydülər, cənab prezident. Mənə orada məcbur elədilər, telefon qoydular qarşıma, dedilər, 7 il rast qurtqasıdır. Qol çəkəsən ki, evinizin satılmasına. Mənə türmədə qol çəkdirdilər ki, evin razılıq verin satılmasına. Canımın dərdindən qol çəkdim. Neyiniyim, insan nə qədər döyülər? Vəzifəli şəxslər belədir də, vəzifəli oldu, vəzifəsindən istifadə edir. Mən kiməm ki, kasıb bir adam, heç kim bunların qarşısında. Məni 3 ayım tamam olanda, ona qədər evi satdılar da, evi götürdülər də. Mən çıxanda mənə hədələdilər ki, evə sarı getmə. Dedim, ev var ki, evə sarı gedəm. Evi də aldınız, satdınız. Elə sizə də bu lazım idi də, evi satmaq. Məni ev tutaqlığına çıxardılar, cənab prezident. Yaxşı, ev tutaqlığına çıxardıblarsa, yazıb ki, 2 ay, 1 gün
sənəddə. Məni dekabrın 15-inə qədər bəs niyə qanunsuz çöldə saxlayırlar məni? Dekabrın 2017-ci ilin dekabrın 15-i, avqustun 1-i çıxmışam neft tutarlığına, dekabrın 15-inə qədər məni qanunsuz çöldə saxlayırlar. Ki, qol çəkəm. Çünki qol çəkməmişəm, heç nə ilə razılaşmıram. Məni şərrəmədir. Mehdiyev Mehman, Bərdə rayon sakini, vəkilim, mənim vəkilimdir, cənab prezident. 25 il qonşu olmuşam, çörək kəsmişam. Məni anlattı, dedi, get, qorma, gözü yumlu, hər şeyə qol çək, eviniz də qaydacaq, hər şey yaxşı olacaq, narahat olma. Getdim, qol çəkdim hər şeyə. Dekabrın 15-i çatdı, mən çağırdılar Bərdə rayon məhkəməsinə, gəldim. Məhkəmə qərar verdi, mənə bir il cəza kəsdi. Dedim, ay müşfiq, bəs bu vəkilsən, bu nə işdi, bu nə oldu? Dedi, nəvi nağarimi, bura Azərbaycandır. Cənab prezident, məni yenə göndərdilər Gəncə şəhər 2 saylı saxlama təcrizxanasına. Çıxdım, mən çıxana qədər, bundan qabaq da deməsən, rəis muavini, Zaur müəllim, Atam alladar ki, qorxudar ki, oğluna 10 il iş düşəcək, 6 il iş düşəcək, evi satmaq lazım, fikirləri var imiş. Atam da qorxusundan evi satar, 10 min, 13 min verər Zaur müəllimə. Mən də çıxdım, şikayətimizi yazdıq, Daxili İşlər Nazirliyin ərzində korrupsiya yazdıq ki, belə bir hadisə başımıza gəlib, gətirib göyə. Atam deyir, verməyiblər, onlar dediyinə görə 7 min pul veriblər. Bir bunlardan soruşan yoxdur ki, sən 7 mini rəis mavinisən, 7 min rüşvəti nəyə alımsan, nəyə görə alımsan, 7 minin də aparıb, bu 7 mini qaytarırsan, nəyə görə pul alımsan, nəyə görə də qaytarırsan, laptar ki, qaytarmısan. Mən də qorxdular ki, cənab prezident, səni bu səfər tutacaqlar, mən də da inanıram, çünki məni zor xoş tutdular da, döydülər də. Boynuma da qoydular, allatdırdılar, qolda çəkdirdilər. Mən də inandım, başımı götdüm, qaçdım, getdim Türkiyəyə. Türkiyədə də biraz qaldım, biraz deyəndə bir iki ay qaldım, aləmi də göndərdim, çıxdı getdi. Mən də aləli adamam, qardaşım da aləlidir. Bir yol tapdım, qaçdım, getdim Avropaya. Şikayətimizi, dərdimizi deməyə heç kim burada yoxdur. Çünki vəzifəli şəxslərdir, gücümüz çatmır, kasıb adamlarıq, nə onlar dərəcədə pulumuz var, nə adamımız var vəzifədə. Apellyasiya məhkəməsində atamın da ifadəsi var. Bu, birinci stansiya məhkəməsində yazır ki, güya ki, atam şikayət edib. Atam da apellyasiya məhkəməsində yazır, məhkəmə kollegiyasının iclasında şahid qismində dindirilmiş Ağayev Fazil Səfqulu oğlu ifadəsində göstərdi ki, Vüsal Səfquliyev onun oğludur. O nə ibtidai istintak zamanı, nə də ki, məhkəmə istintakı zamanı oğlunun narkotik bitkilər əkdiyini bildirməmişdir. Ümumiyyətlə, birinci stansiya məhkəməsində dindirilməmişdir. Vətəndaş qeyd edir ki, hazırda qardaşı ilə birlikdə bir otaqlı evdə yaşayır. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu işin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Sizdən artıq dərəcədə mənim işimə baxılsın, köməkli eləyin, mənim işimə baxılsın, günkü günü çöldə qalmayaq, biz də yazırıq, biz də insanıq, bizim də yaşama haqqımız var, cənab prezident, sizdən xahiş edirəm. Mehriban xanıma da Şikayət ərzəmlə müraciət elədim. Mənə məktub gəldi ki, Respublika prokuraturasına verilib, get. Mən də getdim, Bərdə rayon prokuraturasına get, məlumat bil. Getdim, Bərdə rayon prokuraturası da yazır ki, yazılı sənət üzərində rədd eləmişik. Sənət üzərində niyə rədd edirsən, qardaş? Sən prokuratura işçisən, prokurorun mavinisən. Ün oldum, Kamil müəllimin qəbulunda oldum. Dedim, bunu sənət üzərində yox, bir mən canlı insanam. Əziyyət çəkib, məni döyüblər, söyüblər, evimiz əlimizdən alıblar. İki qardaş aləli qalmışıq çöllərdə, bir daxmaya yerləşə bilmirik. Olmaz axı, bu hər şeyin yeri var, dərdimizi kimə deyək?
Sizden başka ümit yerimiz yoktu. Ayrı kimlere müraciət eləyək, kime yazaq, cənab prezident?